Allahın kitabı ilə məşğul olmaq, o haqda Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, xeyrukum men taallamal Qur'ana və allama. Sizin ən xeyriniz Qur'anı öyrənən və öyrədəndir. Bu insanların arasında Allah Subhanahu taala fərqlər qoyur. Bu da Qur'an əhli üçün olan fərqdir. Hansı ki, qiyamət günü Qur'an oxuyana deyiləcək ki, İqra varqa, oxu və yüksəl, oxu necə ki, sən dünyada oxuyurdun, həqiqətən sənin son duracağın mənzil cənnətdə Qurandan axırınca oxuduğun ayəyə qədərdir. Yəni, Qurandan nə qədər çox əzbərləsək, o qədər cənnətdə mənzilə yüksəlir. Yəni, boş-boşuna deyil. Ümumi olaraq, elm tələb eləməyin faydaları haqqında tək Quran yox. Ümumi elmlər bura Quran da daxildir, başqa elmlər də daxildir. Haqqında Rasulullah sallallahu əleyhi və səlləm Qays adında sahabi bir hədisi eşitir və Abu Darda radiyallahu anh yanına gedir bir aylıq məsafə. Bir aylıq məsafəni qəhd eləyir, gedir. Abu Darda radiyallahu anh soruşur ki, səni bura getirən nədir? Deyir ki, mən bir hədis eşitdim. Bilmirəm ki, onu sən Rasulullah sallallahu aleyhi və səlləmdən rivayət etmirsən. Onu eşitməyə gəldim səndən. Deyir, səni bura getirən yalnız bu məqsədim oldu. Deyir ki, vallahi məni bura getirən yalnız bu məqsəd oldu. Çünki mən Rasulullah sallallahu aleyhi və səlləmdən eşitdim ki, Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, mən sələkə tariqan yəbtəqi fihil ilmə sələkəllahu ləhul cənnə. Kim elə bir yol tutarsa, onunla ilm tələb edir, Allah ona cənnət yolunu açar. Və innəl mələikətə lətədəu əcnəhətəhə bi talibil ilmi və zənbil məvəsnə. Həqiqətən mələklər də ilm tələb edən üçün onların etdiyinə razılıq əlaməti olaraq qanadların yerə sərər. Ləstəfirləhu mən fissəməvət mən fəlad. Göylərdə və yerdə olan hər kəs ilm tələbəsi üçün istiğfar diləyər. Hətta l-hiytən filmə, hətta dənizdə olan balıqlar belə. Baxın, yerlərdə, göydə nə qədər məxluqat var. Bir Allah subhanahu taala elə o qədər mələk yaradıb ki, o mələklər qiyamət gününə kimi göydə olan məsciddə bir dəfə namaz qılacaq. O qədər çoxdur ki, onlara növbə çatmır ikinci dəfə namaz qılmaq, qiyamətə gününə çatmayacaq. O qədər mələk var. Yerdəki mələkləri saysan, yerdəki insanları saysan, insanlar qalsın qırağa, yerdəki qarışqaları saysan, yer üzərində o qədər qarışqa var ki, qarışqa, insanların çəkisindən neçə dəfə artıqdır qarışqalar. Qarışqa nədir? Yəni, qram da eləmir də qarışqan biri. Amma yer üzərində olan insanların çəkisindən daha çoxdur qarışqaların çəkisi. Hələ biz bilmədiyimiz nə qədər məxluqatlar var. Hamısı sənə üçün, elm tələbəsi üçün Allahdan istiğfar diləyir. Ya Rabbi, mənə bağışla. Elm tələbəsini bağışla. Hətta dənizdə olan balıqlar belə. Dənizdə olan balıqları hələ alimlər araşdırır. Hələ yeni-yeni balıqlar çıxır, görməyiblər, işitməyiblər, adlarını belə bilmirlər. Yeni adlar qoyurlar, yeni də balıqlar çıxır. Yəni, o qədər balıqlar belə sənin üçün istiğfar edilir. Deyir, həqiqətən elm tələbəsinin abidə ibarət edənə olan fəziləti göydə deyir, ayla yanındakı ulduzlara olan fəziləti kimidir. Yəni, ulduzlar arasında ay necə görsənir? Tamı bilinir, də haradan baxsın, görsən ki, ay gördədir. Amma ulduzları seçmək olmaq xırda-xırdadır.
O cür bilinir. İlm tələbəsi o cür bilinir. Və hədisin arasında Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, həqiqətən peyğəmbərlər miras buraxmazlar. Peyğəmbərlərin miras buraxdığı elmdir. Kim ondan götürərsə, ondan böyük bir pay götürmüş olur. Yəni, elm peyğəmbərlərin mirasıdır. Hansı ki, Allah subhanahu taala insanları bunun üçün göndərib. Peyğəmbərləri bunun üçün göndərib. Və onlar da, peyğəmbərlər də bu elmi qoyub gedirlər. Miras kimi. Bu da peyğəmbərlərin mirasını kim götürür? Peyğəmbərlərin mirasını alimlər götürür. Eləcə də başqa hədisdə elm məclisinin fəziləti haqqında Rasulullah sallallahu əleyhi və səlləm hədisində buyurur ki, məctəmə qavmun fi beytin min buyutillah yətlunə kitəbəllah və yətədərəsunəhu beynəhum illə nəzələt aleyhimus səkinə və qəşyətumur rəhmə və həffətumul mələikə və zəkrəhumullahu fi mən ində. Deyir, bir qövm bir məclisdə yığlarlarsa, Allahın evlərində olan bir evində yığlarlarsa, Allahın kitabını oxuyarlarsa və onu tədris eləyərlərsə, dərs kimi öyrədərlərsə, onlar üçün sükunət nazil olar. Onları rəhmət bürüyər, onları mələklər əhatə edər və dördüncüsü, ən əsası da Allah öz yanında olanlara onları adını zikr edər. Görünür, necə şərəfdir. Allahın öz yanında olanlar mələklərə Allah subhanahu taala sənin adını zikr edir. Filan kəs elm məclisində olub. Və həqiqətən də yəni elm tələb eləmək böyük şərəfdir. Çünki elm nurdur. Bu nuru Allah yalnız Allah heç vaxt asi qullarına verməz. Necə ki İmam Şafi rahmetullah buyurur, deyir, şəkəvti ilə vəki'in bisui hifzi fəərşədəni ilə tərkil məasi fəqalə innəl ilmə fəqalə fəaləm ənnəl ilmə nurun və nurullahu la yu'təhu asi. Deyir, məlimə vəkiyə şikayət etdim elmimin zəifliyindən və mənə tövsiyə etdi ki, əlçək asiliyindən. Və dedi ki, elm nurdur və nur Allahın nuru da asi qura verilməz. Elm həqiqətən də nurdur. Onu Allah subhanahu taala asi qura verilməz. Beləcə də elm hər bir məsələnin hasarıdır. Yəni insanlardan soruşsaq ki, ən böyük müsibət və yaxud ən böyük bəla nədir yer üzündə? Hamısı deyər ki, şirkdir. Desən ki, yaxşı, ən fəzilətli, ən böyük əməl nədir? Deyərlər ki, tövhiddir. Amma bunlardan öncə də ən böyüyü elmdir, ən pisi də cahillikdir. Çünki hər bir əzəmətli əməlin qabağında elm durur, hər bir pis əməlin və yaxud asiliyin qabağında cahillik durur. Elm olmasa insan cahil olar, cahil olandan sonra da insan hər bir əməl edər. Şirk də edər, günah da edər, asiliklər də edər, hər bir əməl edər. Elmdəki insanı qoruyor. Nə üçün Allah subhanahu taala Quran-ı Kərimdə buyurur? İnnəmə yaxşallaha min ibadihil uləmə. Allahdan yalnız alimlər qorxar. İnnəmə həsr edib Allah subhanahu taala ki, yəni yalnız onlar qorxacaq Allahdan. O birisilər niyə görə qorxmur? Çünki o birisilər dərk eləmir. Yəni sən bilsən ki, bu əməli etmək günahdır, biləcəksən ki, günah eləmək olmaz. Artıq bildin. Onu qorxacaqsan. Eləməyəcəksən. Amma bilməyəndən sonra
Allahdan qorxacaq sənə yox. Allah qorxusu olmayacaqsındır. Çünki bilmirsən. Ona görə də bu cür məclislər, elm məclisləri, elm halqaları, elm dərsləri mühümdir insan üçün və ola bilsin ki, qarşınızdakı elm öyrədən və yaxud dərs keçən və yaxud müəllim sizdən də cahildir və yaxud sizdən də daha çox günah edəndir. Əsas olan elm məclisində iştirak eləməkdir. Allahın adını zikr eləmək, Allahın zikrini eşitmək, Allahın dininə qulaq asmaqdır. Çünki danışılan hamısı Allahın dinidir. Allahın dini yayılır. Buradan ən azı götürsən, ən azı götürsən, Allahdan bağışlanma götürəcəksən. Bu da ən yüksək əməllərdəndir. Çünki Allah subhanətə Allah o məclisi yadından keçər. Heç məclisdə oturmaq istəməyən. Yalnız keçən vaxtı qulaq asan, durub qulaq asan ki, görün burada nə deyir? Allah subhanətə Allah deyir ki, onu da bağışladım. Bu yerə də ən azından bu bağışlanmadan məhrum olmayın. Çalışın dərslərdə iştirak edin. Subhanakallahumma hamdika ashhadu an la ilaha illa anta astaghfiruka wa atubu ilayk.